Su aydınlıqdır. Həyatımızı bu əvəzsiz nemət olmadan təsəvvür etmək belə mümkünsüzdür. Təsadüfi deyil ki, elə ata-babalarımızdan biri-birimizə ən şirin alqışlarımız da, ən acı qarğışlarımız da elə məhz bu nemətin adı ilə bağlıdır. Suyun dəyərini susadıqda, suya ehtiyacımız olduqda daha yaxşı anlayırıq. Elə Bəhmədli kəndinin Dürüst obasının sakinləri də bugünə qədər sözün əsl mənasında suya həsrət qalmışdılar. Gündəlik tələbatlarını ödəmək üçün oba sakinləri hər gün dəfələrlə nə az, nə çox, düz 2 kilometr yarımlıq bir məsafəni qət edərək su daşımağa məcbur edilər. Dəfələrlə adiyyəti orqanlara müraciətlər olunsa da, təəssüf ki, bu problem öz həllini tapmamışdı. Kəndin layiqli övladı Yaşar Qurbanov nəhayət obasının su kimi alıqlı bir dərdini elə demək olarsa su ilə söndürdü. Məhz onun təşəbbüsü və oba sakinlərinin köməyi ilə yeni bulaq sakinlərinin istifadəsinə verildi. Bu obada bulağın qazılması istər işin təşəbbüskarına, istərsə də bu işdə əməyə keçən digər sakinlərə asan başa gəlmədi. Belə ki, elə sakinlərin sözlərinə görə kənd rəhbərliyi tərəfindən bir çox süni maniyələrlə rastlaşan oba sakinləri məhz hörmətli icra başçımız Mübariz Əhmədzadənin dəstəyi ilə bulağı nəhayət ərsəyə gətirə bildilər. Bu İhsan bulağı akademik Zərfə Əliyevanın timsalında bütün dünyasını dəyişmiş analarımızın əziz xatirəsinə ithaf olunub. Akademik Zərfə Əliyev adına İhsan bulağının açılmasının təşəbbüskarı Yaşar Qurbanovun dediklərindən. İlk olaraq Allah şükürlər olsun ki, belə bir bulaq artıq fəaliyyətdədir. Yəni fikrə düşmək məqsədi odur ki, yəni kənddə çox ehtiyac var idi. Bunu dəfələrlə kənd əhalisi, kənd sakinləri dilə gətirdilər. Sadəcə mən də bunu bir imkanlı şəxslərin yanında dilə gətirdim və onlar da belə bir qərar gəldilər ki, biz burada bir bulaq qazıyaq, hər kəs bundan faydalansın və bulağa da həmçə qərar gəldilər ki, cənab prezidentimizin anası Zərifə Əliyeva xanımın adını versinlər, çünki Azərbaycanda gördüyü böyük xidmətlərinə görə. Ölkəndə hələsə bundan istifadə edəcək, hər kəs bu xeyir işlə imkan olan hər kəsə öz təşəkkürünü bildirir və o cümlədən biz də həqiqətən də bu işdə dəstəyinə görə rayon rəhbərliyimiz, rayon rəhbərimizə təşəkkür edirik, xüsusən də ki, Mübariz Əhmədzadə edir, öz təşəkkür edirik ki, yəni o da bizə dəstək oldu ki, belə bir bulağın qazılmasına gəlir. Bulağın açılmasında oba sakini Gülbən Durmuşovanın da əməyi danılmazdı. Biz bu illər ərzində su üçün çox orqanlara müraciət etdik. 3 dəfə kəndimizə bulaq gəldi, ancaq bir tərəfdə onu vurmaq mümkün olmadı. Kəndi adəti orqanları onu kətəyən toruna yönəltdilər. Bu il Allahın köməli ilə kəndimizin xeyrxah oğlu Yaşar Qurbanov bugün bizi 6 il həsətini çəkdiyimiz bulağa qovuşdurdu. Bugün həmən bulaq gördüyünüz kimi burada axır. Onun axar olsun, axır olmasın, həməşə xeyir işlərə sərf olunması qismət olsun insanlara. Sakinlər də öz həssiz sevinclərini belə dilə gətirdilər. Bu su bizim uşaqları qazıblar, çox əziyyət çəkiblər. Özdə bu suyu rəfiyyət üçün çox suvaq gətirən, iman gətirən şeylərdən biridir. Allah bu suyu həmişə xeyir işlərə qismət eləsin. Belə toylara qismət olsun. Demək olar ki, 7 ilə yaxındır. Çox çətinliklə müəyyən orqana təkrarlara müraciət edilməsinə baxmayaraq bir neçə bulaq gəldi. Həmin bulaqların istiqaməti başqa-başqa obalara yönəldildi. Bugün kəndimizin hörmətli yoldaşlarının biri olan Qurbanov Yaşarın sayəsinin nəticəsində bugün həmin bulaq qazındı. Biz həmin bulağın qazılmasında iştirak edən, müəyyən çətinə maliyyə törədilməsinə baxmayaraq, bugün həmin bulaq lazımı cəmaatın öz istədiyi yerə qazıldı. Bugün xeyrətçi Yaşar Qurbanov yoldaşın çəkdiyi əziyyətlə anaların ruhuna, ehsan bulağına çox razılaşdıq. Analara çox böyük hörmət elədi. Zərifə Əliyev adına, adı da Zərifə Əliyev adına oldu. Xalqımızın, yəni cəmatımızın gəldikcə yol qarşısında açsan buruqlarını yəni görürdük. Ancaq bu günlərin bu cəmat əziyyət içində idi. Mən özüm dəfələrlə görmüşdüm. İndi onlara uzun ömür can sağlığı diləyirəm. Artıq su gəldi. Sürücü Əliyev Cəfər Müsailoğlu Şəkir şəhərindən təşrif buyurmuş orada Qadala rayon Bəhmədli kəndində. Xoş niyyətlə oruçluq bayram ərəfəsində gəldi. Hansı ki mən bura gəlmişdim ki, ehsanlıq artıran qazan. İndi necə? Nəticədən razısınız? Çox, çox. Mən bu kəndin yolunda başımı qoyaram. Oba sakinləri onlara bu əvəzsiz neməti bəxş edən insanlara, hörmətli icra başçımız Mübariz Əhmədzadə cənablarına,
kəndinin layiqli övladları Yaşar Qurbanova, İdris Babayevə, Nemət Quliyevə və obanın digər sakinlərinə, o cümlədən bu işləməyi olan hər kəsə öz dərin minnətdarlıqlarını bildirdilər.